İndi isə keçirik biz Word-də cədvəllərin hazırlanması. Bayaq qeyd etdiyim kimi, hər fənn üzrə yəni bizə cədvəl lazım olur. İstər testdə, istər material hazırlayanda, konspekt hazırlayanda və s. Bunun üçün gəlirik Insert-ə, Table. Buradan da seçə bilərəm neçənin neçəyə lazımdır. Və yaxud da Insert Table-a gəlirəm, konkret qeyd edirəm. Sütunun sayı neçə, sətrin sayı neçə. Məsəl üçün 5-in 15-ə. 5 sütun 15 sətirdən ibarət cədvəl qurdum. Və cədvəli qurduğumuz zaman cədvələ aid iki dənə tab açılır. Design və Layout. Normalda kənarda dayansam o tablar görünmür. Çünki cədvəlin üzərində deyiləm. Köməkçi tablardır. Gərək mən cədvəlin üzərinə daxil olum, ondan sonra o tablar görünsün. Həmişə yadda saxlayın. Köməkçi tablar sonradan çıxır. Baxın, helpə kimi help daxil əsas tabdır. Ondan sonra açılanlar köməkçidir. Yəni, bunlar cədvəlin tabıdır. Cədvəl olmasa, cədvəlin üzərində olmasam, o tablar açılmayacaq. Table design'da nədir? Vərəqin dizaynı kimi. Bu da biz dizayn keçsək, vərəqin rəngi forması. Bu da eyni. Cədvəlin rəngi. Buradan cədvəli istədiyimiz rəng formasına sala bilərik və yaxud da cədvəli özümüz rəngləyə bilərik. Misal üçün, başlığı seçib özüm istədiyim rəngi seçirəm. Cədvəlin başlığı rənglənir. Və yaxud da cədvəlin xanası yox, xəttlərinin rəngini, formasını dəyişmək üçün. Məsələn, mən istəyirəm ki, cədvəlin xəttləri qırmızı rəngdə olsun və yaxud da iki qat xətt olsun. Bəzən olur da cədvəllərdə daha fərqli göstərmək üçün. Gəlib xəttin formasını seçirəm. Misal üçün, iki qat xətt. Xəttin qalınlığını seçirəm. Tutaq ki, biraz qalın seçək. Xəttin rəngini seçirək. Qırmızı rəngdə. Və bu fırça ilə hansı xəttin üzərinə vursam, avtomatik həmin formada olacaq. Hansı xəttin üzərinə vursam. Mən seçirəm ki, bunların hamısı. Bunlar o şəkildə elədir. Ya da, misal üçün, seçmişəm burada, ümumi cədvəl seçirəm. Deyirəm, cədvəlin ancaq kənarı. Gəlib buradan seçirəm. Cədvəlin kənarı. Hər tərəfi, all borders, hər tərəfi, alt, side, kənar. İstədiyim formanı seçə bilərəm. Və yaxud da, misal üçün, sətir istiqaməti, sütun istiqaməti. Nəyi seçsəm, onu seçdiyim xətlərdən ibarət xətdən əvəz eləyəcək. Amma yadda saxlayın, əgər mən xətti bu formada eləmişəmsə, bundan sonra nə xətt çəksəm bu formada olacaq. Ona görə çalışın düz xəttə saxlayın həmişə. Əgər sonradan xətt falan əlavə edəcəksinizsə. İndi gəldik bizim əsas işimiz layoutdadır. Heç bəzən olur ki, heç dizayna ehtiyac belə olmur, sadə cədvəl qururuq. Layout da bizə nə lazımdır? Ümumiyyətlə, cədvəl quranda cədvəlin başlığı həmişə hündür olmalıdır, böyük olmalıdır. Ya bu xətti cədvəlin üzərində, bütün xətlərin üzərində dayananda iki başlı ox gəlir. Bu xətti tutub çəkirəmsə aşağıya doğru böyüyür və yaxud da bunun enini artırmaq istəyirəmsə tutub çəkirəm sağa, bu şəkildə böyüyür. Ya da burada var. Xananın hündürlüyünü, enini istədiyim qədər artırıb azalda bilərəm. Bir də var bərabərləşdirmək. Misal üçün istəyirəm ki, hamısının sütunları bərabər olsun. Gəlib buradan Distribute kolumu seçirəm, avtomatik hamısının sütunları bərabər olur. Bəzən olur da yazı yazırıq, xananın biri böyüyür, biri kiçilir, aləm dəyər bir-birinə. Sonda biz həmişə düzəldirik ki, səliqəli olsun. Təbii ki, bütün cədvəllərə şamil eləmək olmur, bəzi cədvəllərə. Baxır nəyə? Mən əgər cədvəldə həm ad soyad yazıramsa, sonra tutaq ki, maaş yazıramsa, ikisi də eyni ölçüdə olmayacaq ki, maaş 3-4 maksimum 4 rəqəm, uzağı 5 rəqəmli yer tutur. Amma ad soyad uzun gedir, axı təbii ki, biri enli, biri ensiz olmalıdır. Onu nəzərdə saxlayıram. Amma nələr ki, oxşardır, yazılar, simvol sayları oxşardır, bərabərdir. Onları çalışırıq ki, eyni eləyək ki, daha səliqəli görünsün. Sonra cədvəldə əlavə xətt istəyirəmsə, əlavə xətt çəkmək, karandaşı seçirəm və buradan istədiyim xətti çəkirəm. Baxın, görürsünüz, qırmızı rəngdə oldu. Bayaq dediyim kimi, çünki burada bu seçilib. Bunun üçün gəlib bunu mən həmişə düz xətt seçib, qara rəng edirəm ki, bundan sonra nə xətt çəksəm o formada olsun. Bu şəkildə. Sonra xətt lazım deyil, pozmaq istəyirəmsə, pozanı seçib, hansı xətti pozmaq istəyirəmsə üzərinə vururam. Ya da ki, bu şəkildə seçirəm. Məsələn, bunların heç biri lazım deyil, hamısını bu şəkildə seçə bilərik. Bir də var xanaları birləşdirmək. Bunun ən rahat yolu, misal üçün deyək ki, bu xətlərin heç biri lazım deyil. Olur da cədvəlin başlığı birləşmiş şəkildə olur. Merge cells bunu seçirəm. Avtomatik cədvəlin başlığını birləşdirir. Hətta bunu iki hissəyə bölmək istəsəm, ya karandaşla tutub xətt çəkirəm, iki hissəyə bölür. Ya da ki, split cell-i vururam. Buradan 2-nin 1-ə deyirəm ki, böl. Bu şəkildə avtomatik böləcək. Bir də var cədvəli bölmək. Cədvəli iki hissəyə bölür. Split table bu şəkildə.
İndi misal üçün cədvəldə məlumatları yazdım. Deyək ki, az çəkmişəm cədvələ, artırmalıyam. Gəlib buradan bax insertlərdən istifadə edə bilərəm. Əgər buradan aşağıya artırmaq istəyirəmsə, dayanıb aşağı oxuyuram. Məsələn, aşağıya əlavə elədim. Və yaxud da tutaq ki, deyək ki, 1, 3. 3-dən yuxarı istəyirəm. 3-də dayanıb yuxarını seçirəm. Burada yazıram 2. Bu şəkildə artıra bilərəm. Sağa sola da eyni qaydada sağa sola artırıb azalda bilərəm. Silmək istəsək, ümumi seçib backspace əmrini vururuq. Yazını silmək necədir? Backspace ilə onu vururuq. Əgər xananı seçib backspace vursaz, yazı silinməyəcək, xana silinəcək. Amma delete işarəsini vursaz, seçib delete, onda xananın içindəki yazı silinəcək. Cədvəldə biraz fərqlidir. Sonra yazı yazanda yazını misal üçün biz keçmişik ki, solda, ortada, sağda bunlardan istifadə edirik. Amma cədvəldə daha çox layoutdan istifadə edirik buradan. Tən orta. Məsələn, yuxarıda, ortada, aşağıda, ortada çoxdur. Mən tən ortanı seçirəm. Daha səliqəli olsun deyə. Və istəsəm yazının istiqamətini də əyə bilərəm. Bu şəkildə. Text direction'da yazının istiqamətini əyirəm. Bir də belə bir şey var bizdə. Siyahı, burada deyək ki, əlaqə məlumatı. Buna salıram ortaya. Misal üçün cədvəllər, mən cədvəli böyüdürəm, yəni sayını çoxaldıram. O bir səviyyəyə də keçir. Bəzən orada cədvəl böyük olur. Baxın, o bir səhifəyə də keçib. Amma mən bilmirəm, bu xana nəyin xanasıdır, bu xana nəyin xanasıdır. Gərək hər dəfə başa qayıdım görüm ki, yəni başda nə yazılıb. Bu hissəni təkrarlaya bilərəm. Seçirəm. Repeat header rows. Seçdim, bunu vurdum. Avtomatik cədvəl nə qədər böyüsə də, hansı səhifəyə keçsə də, hər səhifənin başlığında həmin hissə olacaq. Birinci səhifədə hansı rəngdə, hansı formada eləmişəmsə, bütün səhifələr tətbiq olunacaq. Cədvəli artırdıqca avtomatik həmin sətir başlığı bütün səhifələrə əlavə olunur.